Noyabrın 16-sında dünyanın diqqəti yenidən Azərbaycan və Ermənistan arasında vəziyyətə yönəldi. Ermənistan silahlı qüvvələrinin bölmələri dövlət sərhəddinin Kəlbəcər və Laçın rayonları istiqamətində ölkəmizə qarşı geniş miqyaslı təxribata əl atdı. Ermənistan hərbi bölmələrinin hücumu əməliyyat taktiki baxımından tam iflasa uğrayıb və növbəti dəfə rəsmi İrəvanın təxribat törətmək cəhdi uğursuzluqla nəticələndi. 44 günlük müharibə nəticəsində ordusu darmadağın edilən Ermənistan dövləti nəyə və kimə arxa alınaraq Azərbaycana qarşı ağlasığmaz təxribatlara əl atmaqdadır. Xatırlatmaq yerinə düşər ki, hadisədən 2 gün öncə Ermənistanda son 1 il ərzində 4-cü müdafiə naziri vəzifəsindən qovuldu. Azərbaycanın erməni ordusunu darmadağın etməsi nəticəsində son 1 ildə 4 nazir dəyişən Nikol Paşinyanın bu addımının əsas məqsədlərindən birinin onun orduya nəzarət mexanizmi axtarması, silahlı qüvvələrdə Rusiyaya yaxınlığı ilə seçilən rəhbər kadrların yeniləri ilə əvəzlənməsi olduğu bildirilir. Hər halda Ermənistan daxilində davam etməkdə olan anarxiya və xaos sözsüz ki, bölgədəki sabitliyə ciddi şəkildə zərbə vurur. Görünən odur ki, bugün Ermənistandakı iqtidar və müxalifət ayrı-ayrı məqsədlər gütsə də, nəticə etibarilə Azərbaycana qarşı təxribata söykənən siyasət aparmaq niyyətindədirlər. Üç tərəfli bəyanatın bəzi vacib müddalarını hələ də yerinə yetirməyən Paşinyan, son bir ay ərzində apardığı siyasət nəticəsində danışıqlar prosesinə kifayət qədər ciddi zərbə vurdu. Erməni terrorçunun bir neçə gün əvvəl Şuşa ətrafında hərbçilərimizə qumbara ilə hücumu, həmin hadisədən əvvəl və sonra bir neçə dəfə qruplaşmış erməni silahlılarının Azərbaycan ordusu üzərinə hücumları təbii ki, vəziyyətin kəskin hal alacağının müjdəçisi idi. Əlbəttə, ermənilərin bu kimi təxribatları fonunda, üç tərəfli bəyanatın qarantı rolunda çıxış edən Rusiya terrorçular və erməni silahlıları məsələsində bundan sonra belə halların təkrarlanmasına imkan verməməlidir. Ümumilikdə son vaxtlar Azərbaycan və Ermənistan sərhədləri yaxınlığında baş verən hadisələr onu göstərir ki, iki ölkə arasında yeni dönəmin başlanması üçün mütləq olaraq qarşılıqlı şəkildə ərazilərin tanınması prioritet olmalıdır. Bir neçə gün öncə ermənilərin hərbi əməliyyatlar zamanı düşdüyü biabırçı vəziyyət və İrəvanın bir daha beynəlxalq münasibətlər sistemində təklənməsi fonunda Paşinyan hakimiyyəti ciddi nəticələr çıxarmalı. Başa düşməlidir ki, təcili olaraq delimitasiya və demarkasiya prosesinə başlamaq onlar üçün bir nömrəli zəruri seçim olmalıdır. Məlum olduğu kimi, bu istiqamətdə Rusiyanın müvafiq strukturlarının vasitəçiliyi ilə uzun müddətdir bağlı qapılar arxasında danışıqlar aparılır. Bəzi məlumatlara görə bu danışıqlarda Azərbaycan və Ermənistan arasında yeni proseslərlə bağlı metodoloji və texniki məsələlərlə bağlı bütün suallar razılaşdırılıb və üç tərəf arasında yeni sənədlərlə bağlı qərar qəbul edilməli idi. Ermənistanın baş naziri sudan quru çıxmaq istəyərək vaxt uzatmaq yolunu seçib. Laçın və Kəlbəcər istiqamətində təxribatlara əl atdı və üç tərəfli görüşdən qaçdı. Buradan belə bir nəticəyə gəlmək olar ki, Moskva ilə razılaşdırılan yeni sənədlərlə bağlı fikrini dəyişən Nikol Paşinyan, sərhəddəki təxribatı ilə həm də Ermənistan ictimai rəyində Rusiyanın nüfuzdan salınması məqsədini güdür. Ermənistan və onun rəhbəri hələ ki qeyri-konstruktivlik, isterika, prosesi pozmaq üçün sərhəddə gərginlik yaratmaq, sərhədlərin delimitasiya və demarkasiyasına getməmək, qarşılıqlı olaraq ərazi bütövlüyünü tanımamaq və bütün bunların yekunu olaraq sülh sazişi imzalamamaq yolunu seçib. Lakin əminliklə qeyd etmək olar ki, indiyə qədər olduğu kimi bundan sonra da Azərbaycan tarixi məqsədlərinə çatmağa davam edəcək. Ermənistan Bakının tələblərini yerinə yetirəcək.